Salam hörmətli izləyicilər, umudu salamlar YouTube kanalının. Herkəsə salam verir. Saray qəsəbəsində düz məktəb yolunun 50 metr məsafəsində yola yaxın, məktəbə yaxın, marşruta yaxın, supermarketə yaxın belə bir həyətli binə qarşınızı qiyməti əla bir qiymətəli navesi də var indi. Ucuzvari də olsa bir navesi var. Gəl bir dənə buradan bir dənə bura çəkəyik həyətli. Burada həyətli məsəlsin. Bundan belə bir şey ağaclarla dəkilib həyətlər. Baxın da var ola. Bir dənə buraları götürək. Bax, burada bostan üçün, bostan əkmək üçün yerlər ayrılıb, ağaclar əkilib. Necə, bostan istəsəz burada əlavə əkə bilərsiniz. Bir şey qeyd edeyim ki, hörmətli izləyicilər. Bir şey qeyd edeyim ki, baxın da, həyətin navesinə baxın, irliyinə baxın. Gəl də, gəl yanıma, gəl. Bax, burada ağaclar var. Bax, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, hər cür ağacı var, həyət evidir. Burada pərgahın əzizli ağacı, 3 dənanlar ağacı burada. Həyət evidir. Qardaş, həyət evidir. Həyət evində bax, qrantı var. Görürsünüz, su necə gəlir? Baxın, suya. Su gəlir də qardaş, su gəlir. Qəşən yerdir, bax, səni də var burada. Həkim bu əlavə yeri də var burada, fikir verə bilər. Siz kombi otaqda orada yerləşir. Gəl bir dənə onu da çəkəyə göstərək. Gəl, görək. Kombi otaqı. Kombi çəkmək olmadı. Açıldır burada, nəsə ev yoxdur. Gəl dənə çək burada, kombini o çək. Bax, kombini otaqı qəşək səliqəli yığıblar bura. Başqa məsələ, səliqə səhman başqa məsələdir. Həyətin tameti əla bir vəziyyətdədir. Qəşəng bir vəziyyətdədir. Qiyməti də münasib bir qiymətə verilir. Tərzi satılır ona görə. Faktili, 5 sotdadır. 5 sotdadır. Amma sənəddə 4 sot qeyd olunur. 1 sot elə bir ki bonus qaldı. Həyətdə ayaq olsun var üzüldür. Bir də ayaq burunu da göstərir sizə. Bax, burada yaxına gəlməsi, yaxına gəl. Burada ayaq olsun da var. Bu da ayaq yolu da var, indi daha səri çox girmirik, bu da ayaq yoludur. İndi gəlirik növbəti. Deməli, həyətdə bir emalat xanası da var, bir harcısı 45 var. Lazımsız əşyaları, yüzünüz buram, istifadə eləməyəm. Girək, tanış olaq. Qardaş dediyinə görə, bütün bax, özü susadır, bax, lagondalarını, nəmsə istifadəsiz şeylərini, bir də geniş miqyasda götür buranı, baxsınlar evlərə, burada nə bilim, açar, uçar. Balon, banka, lazımsız uşaq velosipedini qoyur bura. Həyət evidir də indi 45 kvadrat atdıq belə bir şey. İndi bunu da tikməyə nə qədərsə pul lazımdır da, hörmətli izləyicilər. Əla bir variantdır. Hələ. Hörmətli izləyicilər, bir dənə oraya geç. Bir dənə o tərəfə geç qardaşım. Geç o tərəfə. Bir dənə buraya götür. Mən qarşıdan götürəm. Bu tərəfə götür. O, əla bir variant, hörmətli izləyicilər, buranın evin arası da bağlanıb buradan. Əla bir səviyyədədir, qəşəng bir səviyyədədir, ev də qəşəngdir, kürsülü evdir. Baxın, baba bir dənə şey qeyd edir, hörmətli izləyicilər, bir dənə əsas evin kürsüsüdür, düz deyil. Kürsü olan evdə problem olmur, bir də qoşadaşla tikilsin ev əsas. Sayırıq, 1, 2, 3, 4, 5, 6. 6 daş, 1 daşlı yerdən doldurulur, 7 daşın üstündə kürsülü evdir. Qoşa daşla, rəkanada ağlayla işlənilib, sakit məhlədir, məktəbin yaxınlığındadır, marşruta, baxçıya, nə bilim, ona hər yerə yaxınlığındadır. Hani ev deyim sev ev, ayala var yaxdır, ey hörmətli izləyicilər. Belə bir ev, valla. Belə bir ev, bura ayalı olsun. Bir ayaq yolsudur. Bir dənə kalidoru bir dənə orada deyəm. Zəhmət olunsa bir dənə izləyicilərimizə qoyub gelişmir. Baxın, belə bir kalidoru var. İri bir dənə kalidoru var. Burada metlaq döşəndir. Səliqəli səhmanlı vəziyyətdə. Bura qatsıdır. Bura hamamdır. Bir dənə hamamı götür. Maşallah hamamı baxın. Ayda, maşallah hamamı baxın. Hamamın genişliyinə baxın. Bu binə evində belə bu boyda otaq, uşaq otaq eləyirlər. Ya balkon eləyirlər. Həyət evində hamam tuvalet, yəni sanzuyə. Əla bir variantlar, otaqların gözüsü buradan keçir. İnşallah keçirik, sizə alınmaq tanışıq olmaq. Bu ev hardasa 1-2 dolarda təmir olur. Təmir vəziyyəti əla bir vəziyyətidir. Ev telefonu, plus. Fiber optik internet var. Yer türk laminantıdır, yeri çəkə bilərsə, yer türk laminantı. Aboy tezə vurulub. Yəni, evdə qüsur tapmaq olmaz. Qoşa kubiklə çıxılır, radiyyatın sesi var, qan qaynardır, istidir.
Kondisioneri var, kondisioneri de saklanılacak. Bir tane kün zübanı koyurlar bura. Kün zübanı. Bir tane oradan götür evi. Bir tane o zähmet olmasa oradan götür evi. Bir tane oradan götür. Bir tane zähmet olmasa oradan götür. O küyden götür. Bakın da ev budur. Zal budur. Görürsünüz zal əla bir vəziyyətdədir. Vallahi her şey materialın qiymətini qalxdığı dövrdə. Orada yazılan qiyməti yazmışam ha. Real alıcı zəng eləsin, real alıcı. İnşallah endirimdə olacaq. Yaxınlaşsın əmlak ofisimizə. İnşallah Allah yan olsun. Bura yataq qaldı. Vay. Bak bir dənə bak gör bunun palonda. Bir cızığı, bir şey olan yox. Aboyu əla bir vəziyyətdə. Bu pəncərə öz həyətinə baxır. Bir Allah çəkdiyim öz həyətinə baxır. Aboy qaydasında. Özü dekor vurulub burada aboy. Görsün bir səviyyə gül desənli vurulub. Onun əla bir variantdır, hörmətli izləyicilər. Bir dənə bax bu otaqda. Dikdir. Dikin də üstünə elə səliqəli krasika vurublar. Mən daha belə bir səliqəli ev görməmişəm. İdeal ev görməmişəm hələ indiyə qədər. Bir şey qeyd edeyim. Bu evin əsas üstünlüyü. Hörmətli izləyicilər, bu evin əsas bir üstünlüyü var. Məktəbə yaxınlıq, marşruta yaxınlıq, yəni çox yaxınlıq da. Yəni burada narahatçılıq keçirməyəcəksiniz. Yəni çıxdınız uşağı qoydunuz məktəbə, işə getməyəcəksiniz. Çıxdınız marşruta mindiniz, rahat gedirsiniz. Taksiyə yaxınlıq. İnşallah keçirik o bir havalarla tanış olmaq. İnşallah keçir məktəblə tanış olmaq yaxınlıq. Məktəb əla bir səviyyədə. Laminantı, türk laminant, qoşaq kubik. Bir şey dedim, qoşaq kubikdir. Bax, bu pəncərə bir yerləri çəkdimdə kombin otağı var orada tikilib, ora baxır. Yəni səliqəsi səhmanı. Lent işıqlarının da fikri belə dərsi. 3D deyilən işıqlar var indi. Ustalar bilirdi. 3D işıqlarıdır. Müasir üslubda seçilir. Mətbəxdən mənə baxa bilərik. Xanımların çox maraqlandıran bir şeydir mətbəx. Mətbəxi çox səliqəli, səhmanlı. Yəni peçinə baxa bilərsiniz. Yəni valla renginə görə, müasirliyinə görə əla bir səviyyədədir. Aboy da ki, o mən həmişə qeyd edirəm. Bu yağ tutan aboydur. Yağ ləkəsi tükdü. Yaş əskiyinə silirsən çıxır. Yəni əla bir variantdır da, yəni. Özünüz bilirsiniz. Bir dənə burada koridorun aboy işi qalıb, qeyd edirəm. Bir dənə koridorun aboy işi. İnşallah alan insan da indi o vurardır. 200 manat xərci var. Belə bir xərci yoxdur. İnşallah keçdiyi növbəti bir otağa. Otaq da maşallah iyidir. Otağın evin tavanının hündürlüyü də çoxdur. Bir dənə bir şey qeyd edeyim. Bir dənə zəhmət olmasa o tərəfə keç. Bir şey qeyd edirəm. Baxın, mən niyə görə deyirəm? Baxın, burada qapının üstündə görürsünüz yenə şüşəli yer var. Tavan hündürdür. Tavan hündürdür. Bax, altıbanda nə bir bir qram qaralması, bir şey yoxdur. Dam izolyasiya olunub. Tam izolyasiya olunub. Qoşaq kubikdir. Bir də ki, yer laminatdır. Türk laminatdır da baxa bilərsiniz. Laminat deyil, əla bir səviyyədədir. Bax, inşallah ev almaq istəyən insan, yəni deyirəm, sənəddə 4 sotdur. İnşallah ev almaq istəyən insan mənə zəng eləsin oradakı nömrəyə və yaxud zəng eləsin ki, əmlak ofisimə gəlib. Gəlsin, yaxınlaşsın, evə baxmaq mümkündür.